İdman Akademiyasının ikinci kurs tələbəsinin qətli yetirməkdə təqsirləndirilən Fatih Məhmədovun cinayət işi üzrə məhkəmə istintaqı yekunlaşıb. Bakı Ərzaqlar Məhkəməsinin hakimi Rasim Sadıxovun sədirliyə keçirilən prosesdə prokuror Rauf Malışov iddiam nitqi ilə çıxış edib. Prokuror məhkəmədən təqsirləndirilən şəxsin 10 il müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Daha sonra müdafiə çıxışı olub və təqsirləndirilən şəxs son söz deyib. Məhkəmə müşavirədən sonra hökmü elan edib. Hökmə əsasən təqsirləndirilən şəxs Fatih Məhmədov 10 il müddətinə azadlıqdan məhrum edilib. Azərbaycan Respublikasının Cəzasının 20 təşkilçi və 221.3-cü maddələrində nəzərdə tutulan cinayət əməllərinin törədilməsi təqsir edilməklə Azərbaycan Respublikasının Cəzasının 20.2.5-ci maddəsinin 9-cu müddətə, cinayət cəzasının 221.3-cü maddəsinin 3-cü müddətə azadlıqdan məhrum edilsin. Azərbaycan Respublikasının Cinayət Cəzasının 66.3-cü maddəsinin cinayətlər məcmusu ilə təyin olunmuş cəzalar qismən toxunmuş yolu ilə Məhmədov Fatih Vəkil oğluna qətli olaraq 10 il müddətinə Xatırladaq ki, Azərbaycan Cinayət Məcəlləsinin tələblərinə əsasən yetkinlik yaşına çatmayan şəxslərə təyin edilən cəzanın ən yüksək həddi elə 10 ildir. Qeyd edək ki, hadisə ötən ilin iyununda paytaxtın Nərimanov rayonu ərazisində qeydə alınıb. Belə ki, aparılan araşdırmalarla 2005-ci il təvəllüdlü Fatih Məhmədovun Nərimanov rayonu ərazisində aralarında yaranmış mübahisə zamanı Hikmət Kərimova kəsici deşici alətlə xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Cinayət əməlini törətməkdə şübhəyə bilinən 2005-ci il təvəllüdlü Fatih Məhmədov polis əməkdaşları tərəfindən saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 120.2.2-ci, yəni xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə və 221.3-cü, yəni silah qismində istifadə olunan əşyalardan istifadə etməklə xuliqanlıq maddələri ilə ittiham irəli sürülüb. Qeyd edək ki, hadisədə öldürülən Hikmət Kərimov Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının ikinci kurs tələbəsi idi. Orxan Raisifoğlu, Məhkəmə Xəbərləri.